Buyurur ki, adətim belə idi. Neçə il bundan qabaq, tətil vaxtında gedərdim Amula, bununla qalmazdım. Gedərdim Amul şəhərinə, orada məscid var idi, namaz qılırdım cəmaata məsələn. Mövzə edirdim, məsələ deyirdim, tətili bu cür keçirdirdim. Bir il elə oldu ki, Ayətullah Məhəmməd Həsən İlahi, Əllamə Təbətəbayinin qardaşı. İkisi də bir-birindən gözəl şəxslərdir bunlar. Yəni, Əllamə Təbətəbayidən dala qalmaz. Hətta Əllamə Təbətəbayi buyurur ki, mən bəzi vaxtlar qardaşımdan bəhrələnirəm. Böyük şəxsiyyətdir. Elə oldu ki, bu xəstəxanada yatası oldu, mən də getdim onun xidmətinə. Xəstəxanada onun yanında qalırdım da getməmişdim hələ. Tətil vaxtı idi. Xəstəxanadan ki, buraxdılar onu, o getdi Təbrizə, mən də getdim Amul şəhərinə. Amul şəhərində iki gün idi çatmışdım. İkinci gün ki, gəldim evə məsciddən istirahət eləyən, evdə səs-küy idi. Uşaqlar şuluq edirdilər. Mənim istirahətimə mani oldular. Qalxdım çox əsəbi onlarla rəftar elədim. Gərək elə eləməyəydim. Biraz əsəbi oldum. Deyir, hiss elədim ki, qəlbim qəbzdəndi. Bunu onlar hiss edir. Bizdə tez hiss olunmur məsələ. Gördüm ki, yox, mənim halım əvvəlcidir. Mənəvi halım əlimdən çıxıb, dəyişib. Deyir, peşman oldum. Peşman oldum, tez çıxdım, getdim çöldən bunlar üçün şirniyyat aldım, konfet aldım. Ki, bunların könlünü ələ aldım, bilirəm ki, qəlblərinə dəymişəm. Gördüm, yox, elə bir Amul şəhərinin göyü uçacaq indi başıma, bax, bu haldayım. Halım pisdir. Gördüm, yox, bu cür alınmayacaq. Yükümü bağladım, gelim Təbrizə, Əllamə İlahi ilə görüşüm. Onunla, dərdimi ona deyim. Deyir, çıxdım. Çıxdım, deyil, Əllamə İlahi də Aydullah Qazının şagirdlərindən olub. Əllamə Təbətəbayi, Əllamə İlahi və bir neçə onlarla ariflər var ki, Əllamə Qazının xüsusi şagirdləri olurlar. Və bu, bunların içindən bir neçə nəfər Aydullah Qazı dünyasını dəyişəndən sonra da hələ onunla rabitələri kəsilməmişdi. Onunla görüşürdülər, sözlərini deyirdilər. Onlardan biri də İlahi Rəhmətli idi. Mən də tapşırmışdım ona ki, hər vaxt qazını gördün, huzuruna çatdın, mənim də bir adımı çək, mənim də bir adım gəlsin, Dilüzə, Şəhriyar Rəhmətli deyir. Mən də bir orada xatırlıyım. Gəldim, deyil, Təbrizə çatdım, ilahi ilə görüşdüm, deyil, ağa mənə dedi ki, bilmirdim, sən qumdasan, yoxsa amuldəsən, məktub yazmaq istəyirdim sənə. Ona görə qalmışdım, quma yolluyum, yoxsa amulda yolluyum. Dedim, nə məsələdir, nə olur, nəsə baş verir, dedi, bəli, mən qazı ilə bu yaxında görüşmüşəm. Dünənlə, bugün. Və necə mənə tapşırmışdın, dedim qazıya, dedim ki, filan kəs də xaişi var ki, onu da yada salonu ara bir xatırlayın. Dedi ki, ağa səndən narazı idi, qazı. Deyir, bu sözü ki, dedi, mənim qulaqlarıma qədər deyir, rəncim qızardı. Ki, belə bir şəxsiyyət görəsən məndən niyə narazıdır, nə məsələdir? Dedi ki, ağa mənə dedi, qazı mənə buyurdu ki, o Həsənzadə də bu yolun arzusundadır, istəyir bu yolu geçsin, ona hərəkətdir, evdə eləyir, ailəsi ilə, uşaq ilə. Hələ arzusu var ki, bu yolda gedər, Allaha tərəf addımlayar. Deyir, orada da mənim gözümün yaşı başladı süzülməyə. Oxun, heç nə nəzərdən qaçmır. Hər kim istəyir tək amilə çata, hər kim istəyir ibadət və bəndəçilik yolunda qərar tuta, ki, elə bunun üçün başqa şey üçün deyil, başqa şey üçün yaratmayıblar bizi. Gələk bu məsələlərdə ciddi olsun. Səhlənkarlığa yer yoxdur. Və heç bir bəhanə də yoxdur.